Bakı Ali Neft Məktəbində 15 iyun Milli Qurtuluş Günü nəsr olunmuş Milli Qurtuluşdan Tarixi Zəfər adlı tədbir keçirilib. Tədbirdə Yeni Azərbaycan Partiyasının sədri müavini Tahir Budaov, Ali Məktəbin rektoru Elmar Qasımov, tələbə, professor və müəllim heyəti iştirak edib. YAP-ın sədri müavini Milli Qurtuluş Gününün ölkəmiz üçün böyük ictimai, siyasi, tarixi əhəmiyyətə malik olduğunu vurğulayıb. O, eyni zamanda ümummilli lider Heydər Əliyevin fədakar xidmətlərinin əhəmiyyətindən də danışıb. Rektor Elmar Qasımov isə bu siyasəti uğurla davam etdirən Prezident İlham Əliyevin liderlik keyfiyyətlərinin hərbi sahədəki təzahürünü qeyd edib. Sonda YAP-ın sədri müavini tələbələrin suallarını cavablandırıb.